Salam əziz YouTube izləyicilərimiz. Bugün söz yaradıcılıq bölməsi haqqında danışırıq. Xahiş olunur, bəyənsinizi, bəyən düyməsini basın. Videonu paylaşa bilərsiniz, daha çox adama çatsın. Səhər bəy ilə axır, az qalıb cipi almağıma. Deməli, bugün nədən danışırıq? Söz yaradıcılığından. Düzdür. Söz yaradıcılıq. Əslində, kanalda var hissə-hissə videolar bundan bağlı, amma bunu belə bir ki, pro versiyada daha da burada çalışacaq ki, önəmli məqamlara toxunaq. Ona görə videonun hər dəqiqəsini diqqətlə izləyin ki, testdən müxtəlif məqamlarda vəziyyətdən çıxa bilərsiniz. Hə, biz söz yaradıcılığında nələri öyrənməliyik? Əvvəl planımızı tuturuq söz yaradıcılığında. Deməli, söz yaradıcılığının yolları, belə yazaq, söz yaradıcılığının yolları, yaradıcılığının yolları, sonra iki, öyrənməliyik şəkilçilər, şəkilçilər. Burada öyrənməlik mürəkkəb sözlərin yazılışı. Sonra nə öyrənməlik? Məşhur eyni köklü sözlər. Kimin problemi var eyni köklü sözlərdə? Məndə də uşaq vaxtı olurdu. Eyni köklü sözlər və s. və ilə axır. Yəni bizim söz yaradıcılıq bölməsindən maksimum diqqət eləyəcəyimiz məsələlər bunlar. Yəni çox böyük bir şey yoxdur burada. Amma çox maraqlı bölmədir. Çünki bilirik də, söz yaradıcılığı növləri, formaları, nə bilim nə, sözlərin quruluşu ilə bağlı çoxlu suallar düşür. İndi bu söz yaradıcılığından bizim atacağımız adımlar arıcılıqdır. Amma o demək deyil də, bundan bitəcək. Çünki xüsusi məqamlar ki var, onların hamısını buradan deyəcəm. Buradan yazıram, xüsusi məqamlar. Hamısını bir-bir deyəcəm. Nəyə diqqət eləmək lazımdır? Aydındır. Söz yaradıcılığının yolları. Söz yaradıcılığının iki yolu var. Deməli, bir, leksik yoldur. Leksik yoldur. Leksik yol nə deməkdir? Leksik yol, belə deyək, əgər yeni bir şey ortaya çıxıbsa, ona təbii ki, bir ad qoyulmalıdır. Məsələn, bir anlayış yaranır. İndi buna bir ad qoyulmalıdır da. Ya bunu şəkilçi vasitəsində düzəltmə bir söz deyəcək, bu başqa bir şeydir. Və ya mürəkkəb söz eləyəcək, başqa bir şeydir. Bir də var, ona bənzər, hər hansı bir şeyin adını buna da paralel qoyacaq. Məsələn, çiçək xəstəliyinin adı var. O leksik yolla söz yaradıcılığıdır. Fikrim çatdı mı? Yəni, niyə bənzədirib bu və ya digər şəkildə? Və yaxud da ay peyikdir, yerin peyikidir. Onun bir tam dövrəsində gəlir, biz 30 günə də ay deyil. Bu və ya digər şəkildə bağlı. Bax, nə şəkilçi yoxdur, nə sıfırdan bir yeni söz deyil, nə də mürəkkəb söz deyil. Bu hansı yol olur? Leksik yol olur. Hələ, çaşıb bütün amonimləri leksik yol götürməyin, ha? Bu tipli vəziyyətlərdən diqqətli olun. Yəni, bu demoloji lazım olacaq. Çox az nümunə var buna. İkincisi isə qramatik yoldur. Hansı ki, bizə bu lazımdır. Qramatik yolda iki yerə bölünür. Morfoloji yol, bir də sintaktik yol. Sintaktik yol. Morfoloji yol olan sözlərə biz nə deyəcəyik? Düzəltmə. Sintaktik yol olan sözlərə nə deyəcəyik? Mürəkkəb. Yəni ki, bu haqda bu və digər şəkildə məlumatınız var. Məsələn, kinoşünas. Şünas nədir? Şəkilçi. Bu necə yoldur? Morfoloji yol. Kinoteatr. Bəli. Bu da sintaktik yol. İndi bizi burada harada çaşdıra bilərlər? Biraz buna diqqət eləmək lazımdır. Yadda saxlayın ki, bir sxem çəkirəm sizin üçün. Bax, bu can qutaran şeydir. Bax, buna nə olsun diqqət edin. Deməli, mən əgər sadə sözə leksik şəkilçi əlavə eləsəm, nə alacam? Düzəltmə söz. Düzdür. Yox, əgər söz düzəltmədirsə, mən ona leksik şəkilçi əlavə eləsəm, o söz yenə nə olacaq? Düzəltmə. Yox, əgər söz mürəkkəbdirsə, mən ona leksik şəkilçi əlavə eləsəm, o söz yenə nə olacaq? Mürəkkəb olacaq. İndi buradan nəticə çıxardırıq ki, bax, bu sxemdən nəticə çıxardırıq ki, bir, heç də leksik şəkilçi olan söz düzəltmə demək deyil. Həmişə düzəltmə demək deyil. Yalnız və yalnız bu ikisini ödəyir. Deməli, yazıram ki, leksik şəkilçi olan söz düzəltmə olmaya bilər. Düzəltmə olmaya bilər. Bax, diqqət edin, ha? Səhv fikri seçin, doğru fikri seçin tipli testlərdə olur. Yəni, o demək deyil ki, leksik şəkilçi varsa, o söz mütləq düzəltmədir. Harada ödəmir? Mürəkkəb. İki, nə gördük?
Biz öğretmişiz ki, leksi şəkil sözün quruluşunu dəyişsin. O da cəmi burada ödəyir. Burada ödədi mi? Dəyişə bildi sözün quruluşunu. Xeyr, zaten düzeltmək de. Burada eləyə bildi. Xeyr. Deməli yazırıq ki, iki, leksik şəkilçi bəzən sözün quruluşuna təsir edə bilmir. Söhbət hansı tip sözlərdən gedir? Düzeltme ve mürəkkəb sözlər. Aydındır. Yəni illa ki sözdə leksik şəkilçi varsa, mən buna düzeltme deməliyəm, belə bir anlayış yoxdur. Sübut elədik ki, bu sıxın bizə iki şey öyrətdi. Leksik şəkilçi olan söz düzeltme olmaya bilər. Leksik şəkilçi heç də sözün quruluşuna həmcə təsir edə bilər deyə bir şey yoxdur. Etməyə də bilər. Yadda qalar bu. Sonra, məsələn, burada necəsi çaşdıra bilər? Deyək ki, ayaqqabı sözü quruluşu necədir? Mürəkkəb. Düzdür, hansı yoldur bu? Sintaktik yol. Yazıram bura, sintaktik yol. Bir də yazıram ki, məsələn, ayaqqabıçı. İndi baxır ki, burada leksik şəkilçi var. Var. Amma bu söz yenə nədir? Mürəkkəb olduğu üçün hansı yoldur? Sintaktik yol. Aydındır, bax bu qaydalara görə. Bu sxem sizə mütləq və mütləq lazımdır. Sonra, burada digər bir dənə məsələ. Hər hansı bir sözlə bağlı söz yaradıcılığına 3 məşhur sual var. 3 məşhur sual, hansı ki bunu bəzən biz gördük ki bir nəfər çaşdırdı orada. Nədir bu 3 sual? Birincisi, sözün kökü nədir? Sözün kökü nədir? 2, söz nədir? 3, söz nədən düzəlib? Bunlar fərqli-fərqli suallardır. Fərqli-fərqli suallar. Məsələn, mən bura yazıram bir dənə. Əkinçi sözünü. Kök və şəkilçi ayırıram. Bir dənə lər artıram, qramatik şəkilçi olsun burada. Əkinçilər sözünü. Sözün kökü nədir deyəndə aydın məsələ. Sözün kökü nədir? Fe'l. Söz nədir deyirsə, mən ancaq qabağımda nə varsa ona baxıram. Başlanan sorma. Söz nədən düzəlib deyəndə isə sonuncu leksik şəkilçinin qabağına baxıram. Yəni, bunu bilin. Baxın, buğda plus un plus çörək. Çörəyin kökü nədir? Buğda. Mən deyə bilərəm, çörəyi buğdadan bişirirlər. Çörəyi nədən bişirdik? Gördünüz? Deməli, düzəlib son leksik şəkilçinin qabağıdır. İndi deyə bilərsiniz ki, müəllim, bu həmişə belədir mi? Xeyr, ola bilər, sözdə bir leksik şəkilçi var. Məsələn, yazıram bura elə, çörəkçi sözünü yazıram. Burada bir leksik şəkilçi var. Deməli, pünhanı nəticə çıxardır ki, burada söz nədən düzəlib nə? Sözün kökü üstə düşür. Sözün kökü də çörəkdir, söz də çörəkdən düzəlib. Çünki bir leksik şəkilçi var, məcbur onun qabağına baxmalıyam. Onun qabağında nə var? Çörək var. Yadda qala, bak, bu sxemi unutmayın. Buğda, un, çörək. Kök nədən düzəlib? Yadda qala. Okeydir burası. Qeydiyyat aparırsınızsa qeydiyyat aparın, şəklini çəkin. Keçək digər mövzular. Bak, bu iki şeyi mütləq yadda saxlayın. Söz yaradıcılığında demək olar ki, testlərin bir yarısı bu formadadır. Silin. Gəldik şəkilçilər haqqında danışaq. Əvvəllər şəkilçilər daha çox xırdalanırdı, daha çox bölünürdü. Yenə mən istəyirəm onlar haqqında danışım ki, problem yaranmasın. Yaxşısınız? Deməli, şəkilçilər. Şəkilçini biz neçə yerə bölürük? İki yerə bölürük. Leksik şəkilçi var, qramat şəkilçi var. Düzdür. Bundan işimizə bağlı problemi var mı? Onsa onlar haqqına danışacaq. Bizim iki tip şəkilçimiz var. Buradan qeyd elədim. Deməli, bir leksik şəkilçilər,
Bu aydın məsələdir. Bu neyinir? Yeni söz düzəldir. Yox, yaradır yox, düzəldir. Yaratmaq başqa şeydir, düzəltmək başqa şeydir. Yaratmaq sıfırdan bir şey eləməkdir. Düzəltmək isə əlində bir şey var, ondan düzəldirəm. Ona əlbəz diqqətli olun. İkincisi, qrammatik şəkilçi. Qrammatik şəkilçinin iki funksiyası var. Bir, sözün formasını dəyişmək. Sözün formasını dəyişmək. İki, sözlər arasında əlaqə yaratmaq. Sözlər arasında əlaqə yaratmaq. Yəni, müəllimlər, sən əgər qrammatik şəkilçin yoxsa, sən cümlə qura bilməzsin. Mən ay 12 şəhər get. Olmadı. Nə olsun, nə sözləri bilirsin? Mən ayın 12-si şəhərə getdim. Görsün, sənin cümlənin formalaşmasına xidmət ilə qrammatik şəkilçidir. Lek şəkilçin heç belə bir funksiyası yox. Yəni, qrammatik şəkilçi daha çox. Hə, bu bir. İkincisini, leksik şəkilçilər sözün ola bilər, söz sonrası ola bilər, bir cür yazıla bilər, ahəng qanunu poza bilər və s. və ilə axır, alınma milli ola bilər. Qrammatik şəkilçilərdə belə bir şey yoxdur. Qrammatik şəkilçilər millidir, ahəng qanunu pozmur, söz sonuna artırılır. Yadımıza qalar. Qrammatik şəkilçilər də Azərbaycanın iki nitq səsində var. İsimdə və feildə. Baxaq görə hansılardır. Buradan yazıram. Deməli, qrammatik şəkilçilər. İsimdə hansılardır? Deməli, cəm şəkilçisi, hal şəkilçisi, mənsubiyyət şəkilçisi və şəxs sonluqları. Düzdür. Bəs feildə? Feildə. Deməli, zaman şəkilçiləri, sonra şəkillərin, yəni təsviflənən formaların, şəkillərin şəkilçisi, təsviflənməyən formaların şəkilçisi, daha sonra şəxs sonluqları, burada da var, xəbərlik şəkilçiləri belə deyək, şəxs sonluqları, sonra, bəli, bir də inkar şəkilçisi. İnkar şəkilçisi. Ona da mən inanmıram ki, kimsə qrammatik şəkilçiləri qarışdırsın. Sifətin dərəcə əlamətini bildirən şəkilçilərin leksik və qrammatik olması problemli məsələdir. Sizə onunla bağlı test düşə bilməz, düşməməlidir də mübahisəlidir. Leksik deyəndə var, qrammatik deyəndə var, hər iki tərəfin haqlı, haqsız tərəfləri var. Odur ki, bunu unudun. Hə, demək, yazın cəm şəkilçilansıdır, hal şəkilçilansıdır. Yox, yetəcək. Hə, sonra, deməli, şəkilçilərin amonimliyi məsələsi var. Biraz orada diqqət eləmək lazımdır. Birisi də bəzi şəkilçilər var ki, həm leksik, həm qrammatik olaraq amonimdir. Məsələn, hal şəkilçilər. Hal şəkilçilər hamısı amonim. Elədir. Altı halın altısında şəkilçi amonimdir. Elədir. Bir də demək ki, aysa, altı halın şəkilçi yoxdur. Beş halın şəkilçi var. Hə. Deməli, məsələn, ındır, feilin, mənövün şəkilçi olsa leksikdir, hal şəkilçi olsa qrammatikdir. Nə bilim, təhsilik alın şəkilçisi leksikdir, sifət düzəldən şəkilçisi, qrammatikdir, üstəm, sifət düzəldən şəkilçisi olsa leksikdir və s. və ilə axır. Kimisə burada problemi var, şəkilçinin leksik, qrammatik olduğunu ayırmaqda çətin çəkən var. Yoxdur ki. Əgər kimsə şey olsa, kanalda var şəkilçilərin növlərinə bağlı, onu da izləyə bilərsiniz. Fikirlərinizi rəy bölməsində yazın, hələ bəyənməmişsiniz, orada bəyən düyməsini vurun. Əgər bəyənirsiniz. Hə, nədən danışaq? Bəzi şəkilçilərin özlərini aparmalarını. Deməli, ən məşhur lan və lah şəkilçiləri. Bizim bir sözü kök şəkilçiyə ayırmaqda əsas prioritet qoyacağımız məsələ qrammatika deyil. Mənadır. Yəni, nə olur olsun, qapını zəhmətimizə bağlı. Hə, nə olur olsun, məna vacibdir. Yəni, sən söz yaradıcılığına işləyirsənsə, ay müəllim, bu qrammatikaya görə belədir, axı mənasına baxmadın, belə bir şey yoxdur. Nə olur olsun, məna vacibdir. Bunun söz yaradıcılığı bölməsində sənsə məna birinci məsələ olmalı. İndi baxa, məsələn, qrammatika ilə mən addımlasam, qrammatika mənə deyir ki, maq artır, bizdə belə bir loru şey var da, maq artır, artıra bildin parçalanır, artıra bilmədin parçalanmır. Düzdür mü? Məsələn, nümunə belədir ki, əgər desəm ki, alovlan, alovlamaq deyə feil olmadığı üçün, lan bütövdür, düzdür, amma qarşılan desəm, qarşılamaq deyə bir feil var, lan parçalanır. Nə problem? Amma bu həmşə ödüyür mü? Xeyr. Biz, nədir, alovlamaq olur, siz tərəfdə. Nətər olur o, de görün. Odlamaq deyildi o, artı dəyişilir. Belə-belə edirsiniz də miqin tanında o ekspertlər hətərən-pətərən sualları salıb, məsələn,
mürəkkəb sözün tərkibinə girmişlər, iki söz götürmüşlər, belə biabırçılıq. Hə, dünya dilçiliyi bu dəqiqə şokdadır ki, Azərbaycana kəşf ediblər, mürəkkəb sözün içindən iki də müxtəlif söz götürüblər. Sizi unutmayacağım. Hər videoda. Yəni, izləyin, görəcəksiniz. Hə, deməli, davam edək. Deməli, nədir? Deyirdi ki, burada bəzən bizi qramatika aldada bilər. Fikir verin. Bu ayaqlandı sözü var. Ayaqlandı. Ayaqlamaq deyə bir söz var. Amma bunu salar kontekstə. Aha, salar kontekstə, salar bir cümləyə səni çaşdırmaq üçün. Məsələn, ola bilsə ki, torpaq ayaqlandı olsa, torpağı ayaqlamaq olur, düzdürmü? Onda olur nə? Ayaqladıq, torpaq da ayaqlandı. Amma bir dəfə deyirəm ki, bu xəbərdən sonra bütün məhəllə ayaqlandı. Məhəllənin kimsə ayaqlamayıb axı. Orada lan bütövdür. Bayaq nə dedim mələk? Deyirəm ki, vacib olan nədir? Məna. Yəni, mən mənanı bir qırağa qoyum. İllah ki, qramatika ilə gedim, söz yarazına bunu eləmin yandırasınız. Aydındır? Hə. Bu tipli məsələlərə diqqət edin. Sonra, məsələn, daşlaşmaq sözü, bu məşhur sözdür də. Bunu bilirik ki, hə, bunun iki mənası var. Əgər kimsə daşlayır, daşlaşırsa, bu belədir. Yox, bir şey daşa dönürsə, laş bütövdür. Tamam mı? Sonra, bu tip şəkilçi. Bir var çı, piluslı, bir də var çılıq. Bəli, bəli, düşmənçilik yazaqla. Düşmənçilik. Düşmənçilik deyə bir söz var. Bir tərəfdə də yox. Düzdür, amma çörəkçilik var. Aydındır. Yəni, belə şeylər rast gələ bilərsiniz. Narahatçı sözü var bir tərəfdə. Əslində narahatlıq deyə. Hə, sonra bəzi sözlərdə yadda saxlayın ki, iki inkar forması ola bilməz. Məhz saymamazlıq deyil o. Saymazlıqdır. Çatışmamazlıq deyil. Çatışmazlıqdır. Yadda qala. Bunları da yazın, keçək digər məsələlərə. Bir nəfə çəkib qrupa atardı. Niyə hamı? Hamı telefon çəkə bilir, eləmi? Hə. Bilirəm. Bilirəm. Pir mənimli kəramətinə bələdəmdir. Əgər ona baxan olsaydı, məndə nə qədər konspektlər var, onları atardım. Yəni, özüm əl yazmalarım var da, onları atardım. Bilirəm ki, baxın. Kimdir öyle? Hansı xidmətlərə görə? Deməli. Bəs o elə, hamı ona baxsaydı, mən burada da şey yoxlarına zülüm çəkməzdim ki, burada deyirsən, sabah süni gəlib, yenə həmən şey səhv eləndə, yanıb tökülür adam. Hə, deməli, nədən danışaq indi? Kök şəkilçi ayırmaq məsələləri. Sən bir sözü kök şəkilçi ayırırsansa, yenə deyirəm, məna vacib elementdir, ödəməlidir. Ay, müəllim, axı bu söz var, bu keçmir. Birinci mənadır. Birinci vacib mənadır. Ondan sonra qramatik şərtə keçməlisən. Mənanı saxlayıb qramatikadan işləyə bilmərsən. Çünki səhv olacaq. Biz dağıntı sarsını sözləri niyə sadə götürürük? Qramatikaya görə eləyirik onu. Nəyə görə? Mənaya görə. Bəli. Demək ki, vacib məsələ nədir? Mənadır. Mənadırsa sevdə sözün yeri. Hə, deyəcəm. Birincisi, o sözün özü söhbəti, yəni problemlidir. Sözün özü mənası. İkincisi də ki, o ərəb sözüdür. Ərəb sözüdür. Yəni, birinci sövdə. Sövdə sözünün sevda sözünə fırlanmasıdır. Çirkin. Hə, bax, var. Əslində, çirkin sözünü mən düzəltmə qəbul edirəm. Niyə, nə deyə? Çirk sözündən də. Onda in, yerə, yerə. Nə dəxli var? Yox, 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 elə şey, bir cədək. Elə şey yoxdur. Nə olsun, çür şəkilçi nəyə qoşulmalıdır? Nəyə qoşulmalıdır? İsmə. İsmə. Bu söz nədir onda yaxşı? Hə? Qramatikada da gəlib dilənib oradan söz alıblar. Sözün özünün əzəmətinə bax. Qramatikada eləyiblər. Niyə ödəmir? Hənir sözü var da. Hənir sözü yox, götürmək deyil, mən düzəltmədir. Yox, elə baxın, qulaq asın. Tamam, bax. O konkretlik qramatik şəkilçilərdə daha dəqiqdir. Feyli aidsə, feylini isma aidsə ismin. Amma leksik şəkilçilərin, belə deyək də, 95% ödəyə bilər onu. 95% ödəyə bilər.
Bəli. O danışacağam mən. 95% idi. Bax görsən bax biri çıxış şəklidir. Bax görsən normalda adlara qoşulmalı, bu feilə qoşulur. Nə edirsən? Deyəcəksən bu səhvdir. Yoxdur belə bir şey. Qın gün qun gün nəyə qoşulmalıdır? Feilə qoşulmalıdır. Nədir bu söz? Bu söz nədir? Qəmgin. Bu söz nədir? Çiskin. Niyə? Duman çiz sözü vardı, o da ondan formalaşmış sözü. Normaldır bu şeylər. Yəni var, az da olsa var. Yenə deyirəm. Necə eləsin, yoxub deyəcəm. Qəm sözü var, qəmgindir də. Biz necə bir şeydir, baxın. Çirkin var, çirkin var. Bəli. İn şəkilsi, hətta sifət də yaradarı. İlkin. İndi nə deyəcəksən? Deyəcəm bu düzətmə deyil. Çirkin sadə bir şey. Nahaq yerə. Nahaq yerə. Elələr də gedib miqim tanı suallarını hazır sağlar bizi problemi. Nə dəxli bax? Hə. Var, qramatikada belə şeylər var. Bax, sən, biz bayaq nə öyrəndik? Biz dedik ki, mürəkkəb sözlərin yazılışından biraz danışaq. Əks mənalı sözlər necə yazılmalı? Defislə yazılmalı. Defislə yox, defislə. Vurğu sonda. Defis, fis hecasında. Yaxın mənalı sözlərdir. Ondan sonra təkrarlanan sözləri, tərəflərindən biri və ya hər ikisi ayrıqda işlənə bilməyən sözləri defislə yazılmalı. Düzdür. Amma nə elədi? Kinofilm sözü nə idi? İstisna idi. Niyə? Əks, yaxın mənalı sözlərdir. Necə yazılıb? Bitişik. O biri nə idi? Alver. Əks mənalı sözlərdir. Necə yazılıb? Bitişik. Var belə şeylər qramatikada. Ümumiyyətlə, bu dil elə bir şeydir ki, dil praktik məsələdir. Yəni, sən gedib illər ərzində formalaşmış. Məsələn, biz necə deyirdik? Defislə yazılan söz nə? Defislə yazılmayan sözün fərqi nədir? Pauza. Düzdür. Al-ver dedikdir. Amma bu defislə olsa belə olacaq. Al-ver. Gör, məna dəyişdi. Görsünüz? Bax, diqqət edin bula. Sonra təkrarlanan sözlər necə yazılmalıdır? Defislə. Məsələn, var, var, gəl, gəl. Bir də var, gəl, ha, gəl. Gör, bəli, bir çizin, sürdüyün fikslərdir bunlar. Amma məna dəyişdi, görsünüz? Qismən də olsa məna fərqi var. Gəl, ha, gəl, başqa şeydir, gəl, gəl. Filan kəsində gəl, gəl, bir də var, gəl, ha, gəl. Yəni, döndü oldu, hansını tikəcəz? İsim. Var belə şeylər. Diqqətli olmaq lazımdır sadəcə olaraq. Boş şeylərdir. Boş şey deyil, amma yəni, yenə deyirəm, biz tamamilə qramatikaya arxayın ola bilmərik. Tamamilə arxayın ola bilmərik. Əgər biz qramatikaya tamamilə arxayın olsa, belə şey oldu. Nə oldu orada? Hə? Məsələ danışmırlar belə şeylər? Deyil, deyil. Bu yax, bu, ürək. Bəli. Dil, dilə, diləndir. Hə. Azərbaycanda bir dənə qəşəng söz var, ələk sözü. Yeganə sözdür ki, 4 hərfdən ibarətdir, 2 lək şəkilisi var. Yeganə sözü, 4 hərf, əl, ələ, ələk. Hə. Sonra nədən danışacaqdıq burada? Şimdi qarışdı o arıcılığı, mən qədər beynimdə qurduğum arıcılıq şey oldu. Şəkilçilər məsələsi. Hə. Hə, hə. Çox, nə təklif edirsən? Dil ürək mənasında. Oradan formalaş. Dil, dil. Dil ürək deməkdir də əslində. Sonra dönüb bu olub da. Məsələn, canı canan diləmiş, verməmək olmaz, ey dil. Canı canan diləmiş, verməmək olmaz, ey dil. Yəni, canı məndən canan istəyir də, ey ürək, səni verməmək olmaz. Nə nizə eyləyəliyim, ol nə sənindir, nə mənim. Kimin şey qəzəldir, bilirsən? Zorluyum. Hə, zaten bildiğimiz qədər işlətdir. Hə, deməli, gəli sözün kök şəkilçi ayırması məsələsi. Biz deyirik ki, əsasən birinci lek şəkilçi qoşulmalıdır, sonra qramatik şəkilçi qoşulmalıdır. Düzdür? Hə? Hə, məsələn, yazaq da bir sözü. Deyək ki, qızartıdan. Düzdür, sözün kökü nədir? Qızar, qız deyil. Qızar sözün kökü qız deyil. Qız isinməkdir, qızmaq felindən danışıram. Qızar isə qırmızılaşmaqdır. İndi deyəcəm mənim, pütü qızanda qızarır axı. Göyərməyəcə ya, indi o elə üstə düşür deyə. Qızartı, qızartı, dan. Bir də var, qızdırmaq, hə, burada başqa şeydir. Hə, indi sizə bir dənə şey deyəcəm, harada bizə qramatika lazım olur. Baxın, bu heç, bu qızdırdı. Fikir verin. Məsələn, sözlər. Yazıram bura, qızartı, göyərti və s. belə axır. Belə bir neçə dənə söz yaza bilərəm. Düzdürmü?
Kök şəkil çağırıram. Yunus deyir ki, müəllim, sözün kökü qızar. Niyə qızart, sonra qızartı deyil? Qızartmaq feili var da. Elə deyil. Ha? Niyə müəllim qızart, sonra qızartı deyil? Göyər, göyərt, göyərti deyil. Niyə? Deyəcəm. Necə? Niyə? Niyə qoşulmasın? Yazı pozu sözündə. Deyəcəm. Yox, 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 yox. Niyə belə deyil? Ha? Yox, məna söhbətidir. Burada nədir məsələ? Baxın. Feillərdə belə şeylərə rast gələ bilərik ki, məsələn, həmən bu fikir verin. Qızardılmış yazdım bura. Düzdür. Sözün kökü qızar. Bu nədir? T. Sonra nə gəlir? Il. Baxın, bundan sonra sait gəldiyi üçün bu T nəyə çevrilib? D-yə. Burada o vəsiyyət var. Deməli, bu T-dan sonra gələn müstəqil şəkilçi deyil. Əgər bu T-dan sonra gələn müstəqil şəkilçi olsaydı, bu normal idi. D. Deməli, bu T bütövdür burada. Məsələn, tuta bildiniz. Bir daha deyirəm. Burada baxın, T D-yə çevrilib. Niyə? Çünki özündən sonra nə gəlib? Saitlə başlanan şəkilçi. Əgər burada I ayrıca bir şəkilçi olsaydı, bu T normal idi. D. Deməli, o ayrıca şəkilçi deyil deyə. O bütövdür. Fikrim çatdı mı? Burada da həmçinin. Sonra bir də Q-Q şəkilçilərində problem yaranır ən çox. Bu da harada olur? Fikir verin. Bizim bir var Q4 variant, bir də var AQ2 variant. Bax, bunlara diqqət edin. Ha. İndi bu söz saitlə bitəndə, bu da saitlə başlayanda düşməlidir də. Düşəndə nə olacaq bu? Q-Q, bu da nə olacaq? Q-Q. Oxşadı mı bir-birinə? Saitsiz versiya. Oxşadı mı? Bəs bunu necə ayırır? Məsələn, fikir verin. Bura yazıram ki, parlaq, kök şəkil çayırıq, parla, parlaq, düzdür mü? Sonra, titrək, kök şəkil çayırıq, titrək, titrək, böyük, kök şəkil çayırıq, böyük, böyük. Bunlar eyni şəkilçi deyil mi? Xeyr. Titrək sözünə ki, kö ilə, böyük sözünə ki, eyni deyil. Bu, bununla eynidir. Bu işə tamam fərqidir. Hardan bilim? Sadəcə hərfin qabağına baxın. Hərfin qabağındakı A idisə, deməli o budur. Yox, Ö, İ, U idisə, deməli budur. Bu qədər sadə. Çatmadı, bir daha deyirəm. Bax, ayırdım bu sözləri. Baxıram ki, hərfin, o sonuncu hərfin qabağına baxıram. A idisə, deməli o A əkin qısalmaz. Yox, hərfdən qabaq Ö, İ, U, Ü varsa, deməli o Ö, İ, U üçün qısalmasıdır. O şeydir. Bax, anlamadısa bir də deyim. Yəni, burada xüsusi bir qayda axtarmağa ehtiyac yoxdur. Budur və səlam. Hə, onu deyəcəkdim. Bax, burada həmən qızart sözünü bura yazmışam. Bax, fikir verib, bax, bir daha izah edəm. Bax, qızartı yazıram bura, qızart. Mən buna ıl artırıram. Bax, ıl artırıram. Nə baş verir? D olur, düzdür. Niyə? Çünki bu nədir? Sait. Əgər bu I müstəqil olsaydı, bunu da artıranda bu nə olmalıydı? D olmalıydı da. Sahibdi axı. Olmayıb ki. Deməli, I orada ayrıca bir şəkilçi deyil. Deyilə T-nin tərkibində. Hə. Sonra, belə sözlərə diqqət edin. Məsələn, görüntü sözü. Sözün kökü gör, görünmək, görüntü. Amma buna baxın. Sıxıntı sözünə baxın. Sıxın deyə bir söz yoxdur. Sıxıntı bitir. Belə şeylərdir. O, ümumiyyətlə, sadədir. Nə üçün? O, bir ki, girdik ədəbiyyatın vaxtına. Hayır, tələsin. Nə? İzah eləyəcəm. Silə bilərəm bunu. Eyni kökü sözlərdən danışaq, bitirək. Hə? Baxın bura. Eyni köklü sözlər. Eyni köklü sözlər. Eyni köklü sözlər nədir? Bunun birinci şərti var. Düzəltmə olmalıdır. Düzəltmə olmalıdır. İki.
belə deyək də, eyni məna verən kökdən düzəlməlidir. Kökdən düzəlməlidir. Tərkibində düzəltmə olması üçün ən az nə lazımdır bizə? Bir dənə lek şəkilçi lazımdır. Düzdür. Diqqət edin. Bəzən bu anlayışları qarışdırırlar. Eyni köklü sözlər müxtəlif nitqlərinə aid ola bilər. Müxtəlif nitq hissələrinə aid ola bilər. Kökü ola bilməz. Özü ola bilər. Yəni artıq bu eyni köklüdürsə, hər nə istəsə ola bilər. Bəs eyni köklü sözə qrammatik şəkilçi ola bilər? Ola bilər. Qrammatik şəkilçilə formalaşa bilməz. Tərkibində qrammatik şəkilçi ola bilər. Bu qrammatik şəkilçi anlayışını bəzən bu adla verirlər ki, deməli, formaca dəyişə bilər. Formaca dəyişə bilər. Adətən bunu frazoloji birləşməklə oynayırlar bu sözü. Yadınıza gəlir, frazoloji birləşməklə formaca dəyişə bilər. Yəni, formaca dəyişə bilmək qrammatik şəkilçi qəbul eləməkdir. Formaca dəyişə bilər. İndi baxın, bu bizim eyni köklü sözlərlə bağlı qaydalar. İndi oradan bəzi şeylər yazacağım. Sənə məsələn sual düşə bilər ki, hansı söz digərlərinin eyni köklü deyil, onun verdiyi bu sualda ya, baxın, buradan yazıram, fikir verin, eyni köklü deyil sualının cavabı ya söz sadədir, ya söz mürəkkəbdir, görsünüz, ya söz sadədir, ya söz mürəkkəbdir, üç, müstəqil söz deyil. Müstəqil deyil. Nə mənada? Məsələn, olet biligılın tərkibində verə bilər onu sənə çaşdırmaq üçün. Başa düşdürüz. Eyni söz baxacaq. Cümləyə baxırsan ki, bəli, məsələn, atıram da burada yarğan sözü var. Sən fikirləşən ki, yarğan sözü eyni köküldür, yarılmaq feyli ilə. Amma baxırsan, diqqətən baxsan görəsən ki, orada məsələn, yarğan olmaq sözüdür. Deməli, orada müstəqil bir söz yoxdur. Mən orada yarğan sözündən danışamaram, deməli, burada eyni kökdən söhbət edəmiz. Aydındır. Bu vəziyyətlərə diqqət edin. Ya sadədir, ya mürəkkəbdir, ya da müstəqil bir şey deyil. Ya da başqa belə deyil, kökü eyni deyil. O heç də, yəni daha yazıram ki, kökü eyni deyil. O heç də, kökü eyni deyil. İndi burada kökü eyniyə oxşub eyni olmayan sözlər var. Ən çox bizim səhv elədiklərimiz. Məsələn, hansılardır? Yazıram bura, baxın. Düz, sıx, üz, nə bilim, gül, yar, ay nə bilim, at, it, qız, studiyamıza zəng var, qız, hə, sonra, yaş, kim deyə bilər bu homonimlərin daha da? Görürsünüz, bunlar hamısı homonimdir. Bax, yarı yazmışam, yaz yazıram. Ha, nə olub, yazmışam bunu. Hə? Yağ olar, bəli. Var, qulaq asın. Məsələ nədir? Bunların hamısının bir tərəfi feildir, fikir verin. Hamısının bir tərəf feildir. Məsələn, sual düşür, bunlardan biri digərlərinin eyni kökü deyil. Bunun bəsit yolu budur. Məsələn, yazıram bura ki, baxın, kanalda buna ayrıca da izah eləmişəm. Sıxıcı, sıxıntı, sıxlıq, sıxlaş, ay nə bilim, sıxdırmaq, sıxılmaq. Hamısının kökü nədir? Sıxdır, düzdür. Hamısından bir lek şəkilçi var? Var. Var, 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 var. Amma bunların bəzərdə gələn eyni köklü deyil. Nə edirəm? Səbirli olun. Gördüm, bilmirəm, oradan kömək. Nə edirəm mən burada? Hə, mən boynum ağrı deyə arada boynum bu formatdırım, üzrü sayın. Nə edirəm? Mən biləm ki, bu sıx sözü ammonimdir də. Sıx sözü ammonimdir. Nə ola bilər? Ya feildir, ya da sifətdir, düzdür. Bu feil tərəfini boş verən bir x qoyuram ora. Onun sifət olan tərəfini nəcə bir yaxın söz tapıram. Dar. Məhz bir ağzımıza gələn sifət götürək. Heç dar da olmasın. Ay, sağ ol. Götürəm indi yaxşı sözünü bir-bir kökün yerinə qoyuram. Yaxşı özü olur. X qoyuram. Yaxşı ıntı. Yaxşılıq. Yaxşılaşmaq. Yaxşıdırmaq. Yaxşı ılmaq. Deməli, bu x-lər özləri üçün eyni köklüdür. Quşlar da özləri üçün eyni köklüdür. Və sağ. Başa düşdüyünüz, alternativ tətbiq edəcəksin vəziyyətdən çıxmaq üçün. Bu qədər sadə. Məsələn, əyri qoyarsan və yaxud da ki, qoy da məsələn, düz sifət deyil, doğru sözünü qoy, gələ yazın bu. Bax, düzlük, doğruluq olur, hə? Olur, amma məsələn, düzdürmək
Olmur, görsən. Bu bir, ikincisi də, digər bir yol isə, digər bir yol isə. Şəkilçiləri əzbərləməkdir, hansı ki, birisi ki, mən əzbərlətmək xoşlamıram da. Əzbərləməkdir, o da feylə qoşulan şəkilçilər var, adlara qoşulan şəkilçilər var. Orada bir ayrılıq var da, məsələn, buna qoşulan şəkilçi ona qoşula bilməz, ona qoşulan şəkilçi buna qoşula bilməz. Olsun da, düzü. Bu, bundan eyni köklüdür. Bundan yox. Bu, həqiqət doğruluq ola bilər. Doğruluq ola bilər. Deməli, bu nədən kökü nədir bunun? Sifət. Bunlarda olur. Deməli, bunların kökü nədir? Feil. Yenə onu yenə ona məxsus. Gələ, yarın yerinə sevgili qoy. Hə, mən gülün yerinə çiçək qoy. Fərqi yoxdur, eyni qayda. Bir də, hə? İtək ayı pişik. İt. İtilmək, itdirmək. Nə bilim, itliyi, itsiz. Hə? İtkin, olur, nə olmur? Pişikkin olar tərəfdə. Olmur da, deməli o feildən yaranır. Fikrimi çatdıra bildim. Hə, məsələn, bir də elə sözlər var ki, heç orada o qədər fərq olmur, amma diqqət edin. Məsələn, müəllimlər, kökçük sözü ilə kökəlmək sözünə diqqət edin. Heç burada feil yoxdur, amma məntiqlə fikirləşəndə xanımların qorxulur oyası. Bax, burada bu başqa şeydir. Bu başqa şeydir. O şeydir, yəni kökçük nədir? Biz əncə bu ağacın kökçüyündən söhbət edir. Yoxsa o boyda kökən mən nədir? Kökçük deyim. Fikim çatdım, amma bu nədir? Kökəlmə. Bu isə nədir? Bu kök sifətindən düzəlmişdir. Arıq kök, bu isə isim olan kök. Eyni kökü deyil, bəli, eyni kökü deyil. Bu da belə. Söz yarazına bağlı mövzumuz sona çatdı. Əslində, yenə deyirəm, kanalda var videolar. Mən çalışdım bu videoda. İmumi məsələlərə baxın, bir xüsus məqamlara baxın. Sualınız olarsa rəy bölməsində yaza bilərsiniz. Ya da ki, bu videoda müxtəlif yerlərdə yuxarıda şeylər qoyacağım. Digər bölmələrə keçidlər qoyacağım. Belə bu videonun sonunda da görə bilərsiniz. Söz yaradıcılığına bağlı digər videoların linklərini oradan da izləyə bilərsiniz. Bəyəndinizsə bəyən düyməsinə vura bilərsiniz. Paylaşa bilərsiniz. Çünki hazırlıqlara gedə bilməyənlər var. Onlara bir faydanız toxunsun. Mənə cipi alın. Belə, sağ olun, özünüzə yaxşı baxın.